Tovuzda BBC-nin evindən oğurluq edən şəxs saxlanılıb. Fevral ayının 4-də Tovuz rayon polis şöbəsinə müraciət edən rayonun Xatınlı kənd sakini olan bir qadın ona məxsus evdən qızıl ziynət əşyalarının və 11 min manat 200 ABŞ dolları nəqd pulunun uğurlandığını bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, dərhal Tovuz rayon polis şöbəsinin əməkdaşları həmin ünvana gəlib müvafiq tədbirlər həyata keçiriblər. Araşdırmalar zamanı məlum olub ki, vətəndaşın evindən 11 min manat 200 ABŞ dolları və ümumi dəyəri 7000 manat olan qızıl ziynət əşyaları uğurlanıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən zərər çəkənin qardaşı oğlu əvvəllər məhkum olunmuş Əli Rüstəmov saxlanılara maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Borç pul istəməyə getmişdim. Yox idi evdə. Öyrə girdim evə, gördüm bağlı, açarla xarə açarın üstünü, açarla açdım qapını, girdim içəri. Sumkasına baxdım, pul yoxdur, döşəyin altını qaldırdım, bir dənə qarşılıq qırmızı, içində də deyir 11200 dollar olubdur, 11000 manat bir də 200 dollar. Bu da mən bilmirəm, dollar molar olub, olmayıb, oşum 11000 götdüm, yalla, ora sən, bura mənim xərclədim, pulun 2000 nə qədərini xərclədim. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3, 177.2.4-cü maddələrlə cinayət işi başlanılmış, araşdırmalar davam etdirilir. Faktla bağlı araşdırma aparılır.